İbrahim'im. Oğuz Şah 3 numaralı Məktəb Liseyin 6 A sinif şagirdi. Sizinle öz fikirlerimi bölüşmek istedim. Məktəbə ayaq bastığım ilk günden torpaqlarımızın işğal olunduğunu öğrendim. Torpaqlarımızın işğal tarixlerini çok büyük təəssüf hissiyle ezberleyirdim. Öz-özümə düşünürdüm ki, ana vətənimiz nə zaman azad olacaq? 2020-ci ildə 44 günlük vətən müharibəsi ilə torpaqlarımız mənfur düşməndən azad edildi. Vətənimizin igid oğulları böyük bir tarix yazdılar. Mən sizə Qarabağın qara tərəfindən deyil, azad Qarabağdan danışacağım. Gözəlliklərindən, parlaqlığından, tarixindən söz açacağım. Bizə azadlığı, gələcəyi bəxş etdirən, canı qanı bahasına qazandıran şəhidlərimizdir. Hər birinin ruhu qarşısında başlayır. Dağlıq Qarabağ Azərbaycanın ən qədim və gözəl guşələrindən biridir. Azərbaycanın poeziya və musiqi beşi olan Qarabağ, Azərbaycan Respublikasının əbədi torpağı və ayrılmaz sərkib hissəsidir. Əsrarəngiz təbiəti, zəngin mənəvi və mədəni adət-ənənələri olan bir diyardır. Qarabağ həm də görkəmli şairlərimizin, yazıçılarımızın, alimlərimizin, musiqiçilərimizin vətənidir. Bir az da Qarabağın gözəlliklərindən danışaq. Yuxarı Gövhər Ağa Məscidi, Şuşa şəhərinin mərkəzi meydanında yerləşən və şəhər arasında tikilmiş ən qədim məsciddir. Məscid Azərbaycan Respublikası Mədəniyyət və Turizm Nazirliyi tərəfindən ölkə əhəmiyyətli tarix mədəniyyəti abidəsi kimi qeydə alınmışdır. Xarı Bülbül, bu çiçək haqqında yəqin ki, hamımız eşitmişik və bu bir təbiidir. Çünki bu gözəl çiçək vətənimizin, Azərbaycanın, Qarabağın, Şuşanın diri rəmzidir. Bəli, hamımız eşitmişik. Lakin adından başqa bu gül haqqında nə bilirik? Deyilənə görə bu gül yalnız Şuşada bitir. Lakin mən onun Laçında, Qədəbəydə, Xız dağlarında da bitdiyini eşitmişəm. Xudafərin körpüsü, Azərbaycanı və İranı birləşdirən, Azərbaycanın Cəbrayil rayonu ilə İranın Xudafərin şəhristanı arasında yerləşən Araz çayı üzərində salınmış iki körpüdür. Bu körpü çox qədimdir. 1027-ci ildə tikilmişdir. Qarabağ atları qızılı kürən rəngini günəşdən, güc və qüdrətini dağlardan alan dağ minik at cinsidir. Azərbaycanın milli at cinsi olan bu atlar Asiya və Qafqazda ən qədim at cinsi hesab edilir. Qarabağ atlarının 4 növ mövcuddur. Maymun, qarnı yırtıq, əli yetməz və toxmaq. Onlar yüksək sürəti ilə seçilir. Qarabağ atı hündür və çevikdir. Möhkəm bədən quruluşuna malikdir. Alın və burun sümükləri yaxşı inkişaf edib, gözləri qabarıqdır. Boynu orta uzunluqda, hətta bir qədər də gödək və hündürdür. İndi işğaldan azad edilmiş ərazilərimiz yenidən qurulur. Tezliklə Qarabağ Azərbaycanın çiçəklənən diyarına çevriləcək. Düşmən tərəfindən yerlə yeksan edilmiş şəhər və kəndlərimiz yenidən qurulacaq. Biz şagirdlər qədim tarixi diyarımıza böyük qurur hissi ilə səyahət edəcəyik.